Belə bu formada bilirsiniz, mən elə bir ölkə tanımıram ki, indiki halda belə. Hətta Rusiyada vəziyyət indi belə deyək də, orada da demokratik deyil hakimiyyət, orada da diktatordur bizdə olduğu kimi, elə Belarusda da. Ancaq bu iki ölkə ilə müqayisə edəcək səviyyədə deyilik biz. Qiymətlərin artması əhalinin alıcılıq qabiliyyətini aşağı salır. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü, kənd təsərrüfatı üzrə mütəxəssis Vahid Məhərrəmli sosial problemlərdən danışarkən bildirib. O, əlavə edir ki, ölkədə 3 milyona yaxın işsiz insan var, amma qiymətlər məmurların maaşı nəzərə alınaraq artırılır. Gəliri olmayan insanlar isə maddi gəlir üçün Rusiya və Belarusa üst tutur. Ətraflı müsahibəni izləyək. İnsanların halı getdikcə pisləşir, vəziyyəti getdikcə pisləşir, getdikcə ağırlaşır. Biz də bu ölkənin vətəndaşıyıq, biz də bu xalqın içindəyik. Və əhalinin necə yaşadığını görürük, qiymətlərin günbəgün bahalaşdığını da görürük, xidmətin bu ölkədə bahalaşdığını görürük və əhalinin alıcılıq qabiliyyətinin get-gedə aşağı düşdüyünü görürük və bu ölkədə harın həyat yaşayan, deməli, günlərini restoranlarda keçirən, bahalı maşınlarda gəzən, bir neçə mənzillərə sahib olan, milyardlarla dollar vəsaiti offşorlarda saxlayan, gizlədən adamları da görürük. Belə bu formada, bilirsiniz, mən elə bir ölkə tanımıram ki, indiki halda belə. Hətta Rusiyada vəziyyət, indi belə deyək də, orada da demokratik deyil hakimiyyət, orada da diktatordur bizdə olduğu kimi. Elə Belarusda da ancaq bu iki ölkə ilə müqayisə edəcək səviyyədə deyilik biz. Baxın, Azərbaycanlılar pul qazanmaq üçün hara gedir? Rusiya üst tutur. Azərbaycanlılar pul qazanmaq üçün hara gedir? Belarusiya gedir. Orada da dediyim kimi vəziyyət yaxşı deyil, amma bizim Azərbaycanlıların vəziyyəti Azərbaycanda o qədər pisdir ki, Azərbaycandan çıxıb gedib, məsəl üçün Rusiyada pul qazana bilirlər, Azərbaycanda bu mümkün deyil. Sanki bunlar get-gedə vəziyyəti daha da pisləşdirirlər. Baxın, indi doğru dediniz verilişin girişində ki, bunlar bəzi deyək ki, o məmurların əmək haqqını artırırlar və əhalinin də işsiz bir hissəsi var. 3 milyona yaxın işsiz əhali var. Deməli, əmək haqqı almayan adamlar var, gəlirləri olmayan adamlar var. İndi o yüksək əmək haqqı alan məmurların hesabına malın məhsulun qiyməti bahalaşır. Axı onların alıcılıq qabiliyyəti artır. Onların əmək haqqı indi təsəvvür edin. Adi deputat 7500 manat ayda pul alır. Adi deputat. Mən yuvarlaq deyirəm. 7500 manat. Bu deputat nə edir ki? Heç 7 qəpiklik onun orada faydası yoxdur, ziyanından başqa heç bir faydası yoxdur. Bunlar nə ortaya normal qanun qoya bilirlər, nə də bunlar, deməli, o hökumətin məmurlarının hesabatını dinləyib, bir deyək ki, orada ciddi iradlarını bildirirlər, nə də səslərini çıxarar. Bunlar sanki bu prezidentin deyək də, göstərişini həyata keçirirlər, onun tərifinlə məşğuldurlar. Onu cəmiyyətə yaxşı bir prezident olduğunu sırmaq istəyirlər, bu işdə məşğuldur.